gazetimize sözü. İkinci Qarabağ müharibəsinin qazisi yaşadığı evə baxın. Mənim bu dəqiqə vəziyyət çox pisdir. Kanalımıza müraciət edən Cəlilabad rayon Günəşli kənd sakini Qazi Qurban Məmmədov bildirir ki, onun yaşadığı ev yaşamaq üçün yararsız və qəzalı vəziyyətdədir. Əlavə edir ki, müharibədən öncə yeni evinin tikintisinə başlasa da, yaralandıqdan sonra tikinti yarımçılıq qalıb. Heç bir yerdən maddi gəliri olmayan şikayətçi kanalımız vasitəsilə ölkə rəhbərliyinə müraciət edərək ona köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Cəlilabad rayon Günəşli kənd. Özüm 2-ci Qarabağ müharibəsinin qazisi olaraq. Zanaq sinicətimizə səsəl. Hansı bir orqanlara gedirsəm. Bu mənim yaşadığım ev. Görün. Yəni 2-ci Qarabağ müharibəsinin qazisi yaşadığı evə baxın. Mənim bu dəqiqə vəziyyət çox pisdir. Mən özüm bir sahilə psixiatriyək, maşıdağının psixiatriyəsində yatmışam. Hələ də müalicə aldım onunla bağlı. Hansı bir yerə də yetsən işlən bağlı. Heç kim bizi qəbul etmir. Hal-hazırda pensiya ilə bağlı birbaşa müraciət etmişəm. Əllər Bərpa Mərkəzinə və Sahil Babayevə. Baxın, bir qazinin yaşadığı evə baxın. Sənab birindir. Görün, 30 il işğal altında olan torpaqları 44 gün müharibəsində zəfərlə qələbə çaldıq. Amma bugünkü gündə qazinin yaşadığı evi, avı, havası və yaşam tərzi biz tərəflərə çoxlu, yəni qarramır. Qarrasa, mənim bu evim çökər. Haradasa bir 70 ildən çoxdur ki, bu ev tikilib. Hal-hazırda heç yerdə də işləmədiyimiz səbəbindən heç bir də ev tikə bilməmişəm. Hal-hazırda yerin tökmüşəm. Müharibədən qabaq, 40 günlük müharibədən qabaq yerin tökmüşəm. Və onu mən bərpa edə bilməmişəm, qaldıra bilməmişəm. Bu, bəs bu yaşat fondu hara baxır? Hara baxır bu yaşat fondu? Hal-hazırda ev çox yararsız vəziyyətdədir. Aşma ehtimalı çoxdur, həddən artıq. Bununla bağlı bütün hər yerə müraciət etmişəm. Mənim müraciətimə baxan olmayıb.